Bu arada Rusya İsrail ilə arasında da mən bir gərginlik yaşandı. Bunların hamısı ə, Rusiyanın xarici işlər naziri cənab Lavrovun çox uğursuz bir açıqlaması ilə bağlı idi. O yenə də çalışırdı Ukraynanı hamsə soyqırım siyasətində ritam etsin və bunu Alman faşistləri ilə müqayisə etsin və bu deməli mübahisələrdə bu təbliğatlı bir çıxışında emosiyalara qapılıb çox ciddi səhflərə yol verdi Rusiyanın xarici işlər naziri və müqayisələr apardı üçün elə Hitlerin özündə də yahudi qanı var idi. Yəni Yahudilərə qarşı ən böyük kinətləri törədən adamların arasında elə yahudilərin özləri var idi. Bu adətən faşist rejiminə haqq qazandıran ə, faşist partiyalarının təsəlləndirici arqumentlərə oxşadı. Ə, sivil dünyada, müasir dünyada heç bir rəsmi şəxs, diplomat, qövmət xadimləri belə arqumentlərdən çıxış eləmir və Lavrovun belə bir arqumentləri İsraildə şok effekti yaratdı və İsrail rəsmiləri prezident başda olmaqla, baş nazir də, xarici işlər naziri də açıq aydın və sərt tələb bildirdilər ki, Lavrov üzr istəməlidir. Bir müddət ə, Rusiyanın xarici işlər nazirli bundan reaksiya vermirdi, yəni yendən əks bir argumentlər gətirmək istirdi, ancaq sonra bəlli olduğu üçün Rusiya prezidenti Sirat prezidentindən telefonda danışıb və Lavrovun əvəzinə ondan üzr istəyib. Həmin bu mərhələdə üçün bu soyuqluq yaranmışdı. Mənim bir sızmalar oldu mətbuatda və bəlli olduğu üçün ə, İsrail artıq bu məsələdə Rusiya-Ukrayna müharibəsində neytralitetini kənara qoyub Ukraynaya həbi yardım etməyə hazırlaşır. Təsadüf deyil ki, İsrailin də müdafiə naziri həmin məşhur Ramshdyan hərbi bazasında Almaniyada keçilən o sammitdə, hərbi sammitdə şərik elənmişdi. Orda 30 NATO üzvü olan ölkələrin müdafiə nazirləri iştirak etmişlər və 13 əlavə NATO üzvü olmayan ölkələr də şərik eləmişlər. O cümlədən İsrailin də müdafiə naziri həmin müşahidə şərik eləmişdi və onun davamı olaraq Laurov bu ə, çox çobud ə, ə səfindən sonra ə, İsrail rəssimləri müdafiə etməyə başladılar ki, biz Ukraynaya yardım etməliyik. Və burada mənim üçün çox maraqlı bir məqam oldu, istəyirəm onu da sizinlə bölüşəm. Rusiyanın telekanallarında ə, hərbi ekspertlər ə, bu vəziyyətin müdafiə ediləndə çox həyəcanla danışmağa başladılar ki, İsrail Ukraynaya Spike raketləri verə bilər. Və həmin Spike raketləri vaxt ilə İsrail yalnız Azərbaycana vermişdi. Azərbaycandan başqa heç bir ölkəyə həmin raketləri İsrail vermirdi. Və həmin raketləri məşhur bu Kevellinlə müqayisə edib Rusiyanın tanınmış hərbi ekspertləri dedilər bu günlərdə Rusiyanın e, dövlət kanallarında ki, sıfır katqat güclü silahlı cəbilindən. Cəbilin onun yanında çox səhət bir silahdır. İndi həmin silahları e, İsrail Ukraynaya versə ə rus ordusunun vəziyyəti daha da ağır olacaq. Hər halda indi Putin bu məsələyə müdaxilə edib öz naziri əvəzinə İsraildən üzr istədi. Baxıb görəcəyik bu protestlərin necə inkişaf edəcəyini.